Doğru Haber Magazin haber verir ki Azerbaycan'ın halk artisti Brilliant Dadaşova ATV Show'da ailesinin düştüğü dəhşətli qəzadan ve anasını itirmesinden danışıb. O bildirib ki, anasının ölümüne sebep atası olub. Atamın idare ettiği avtomobil ağır qəzaya düştü. Anam həmin toqquşmada rəhmətə getdi. Biz hamımız xəstəxanaya düştük. Ailemizdə faciə baş verdi. Ailə dostları içərisində gördük kimin vəfası var, kimin yox. Kim pisliklər etdi ondan sonra, kim necə oldu, hamısını yaxşı gördük deyə Brilliant Dadaşova bildirib.